Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhidlər xiyabanında 20 yanvar 1994-cü il tarixində Ağdamın Güllücə kəndində şəhid olmuş Ağverdiyev Etibar Yelmargoğlu'nun anım günü tədbiri keçirilib. Tədbir iştirakçıları torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini 1 dəqiqəlik sükutla yad ediblər. Sonra şəhidlərimizin ruhuna dualar oxunub. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdiy Ağverdiyev qeyd edib ki, 1-ci Qarabağ müharibəsində Qubadlı Qəbələ rayonundan 238 nəfər şəhid olub. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Şəhidlərimizdən 8 nəfəri 6 yanvar 1994-cü il tarixində Ağdamın Güllücə kəndində eyni gündə şəhid olub. Ümumilikdə 20 nəfər Qubadlı rayon sakini Ağdamın Güllücə kəndində gedən döyüşlərdə şəhidlik zirvəsinə ocalıb. Çıxış edən Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmassə Vüsrəstəmov bildirib ki, Vətən müharibəsində qəhrəmancasına döyüşmüş Azərbaycan dağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış. Ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əskər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi dəmir yumruqda birləşərək işğalçıya sarsıcı zərbə vurub. Digər çıxış edənlər şəhidimizlə bağlı öz xatirələrini bölüşüblər. Şəhidin atası Yelmar Haqverdiyev çıxış edərək göstərdikləri diqqət və qayğıya görə Ali Başkomandan Prezident İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevə minnətdarlığını bildirib. Qeyd edək ki, Haqverdiyev Etibar Yılmaz oğlu 5 avqust 1975-ci ildə Qubadlı rayonunun Mərdanlı kəndində anadan olub. 1992-ci ildə Yuxarı Möllü kənd tam orta məktəbini bitirib. 1993-cü ilin avqust ayında Milli Ordu sıralarına çağrılıb. 1994-cü ildə Ağdam rayonunun Güllücəkəndi uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla şəhidlik zirvəsinə ocalıb. Məzarı Sumqayıt şəhidlər cəvabanındadır subay deyib Allah bütün şəhidlərimizə rəhmət eləsin